Rənglər surət yaradır. Surətlərsə rəng. Rəngli surətlərin mənasını axtarıram. Min rəng qarışar, təkcə bir mənaya görə. Mini də tək-tək ayrılar, təkcə bir mənaya görə. Görürəm mən o mənanın rəngini. O nə rəngdir ki, belə mənalı? Sərv qəddin sənəma, ərşimü əllaya dəyər. Qara zülfün, xəti xalın iki dünyaya dəyər. Gəzər ümid ilə könlüm quşu bir leylani, gahı səhraya dəyər, gahı bu səhraya dəyər. Bir yol ey huri, səri köyünə bassam qədəmim, bu səfa qədridə min cənnəti məvaya dəyər. Nədi şiirin, nədi Leyla, o gözəllər şahının atılan dırnağı yüz şiirinə Leylaya dəyər. Ey vüqar, surətə cahil kişilər meyleylər, məncə versin gərək arif kişi mənaya dəyər. Məncə versin gərək arif kişi mənaya dəyər.